bir varlıq öz aləmində əsrarəngiz bir varlıqdır. İnsan Allahın yaratdığı bütün yaradılmışların ənisi, içində ən üstün, qeyr-adi və əsrarəngiz olan varlıq insandır. İnsanı bu qədər bu dərəcəyə gətirib çatdıran insana bu dərəcəyə nail eləyən əlbəttə ki iki böyük qüvvədir insanda olan Allahın verdiyi lütf oldu. İki böyük qüvvədə ki Allah onunla insana təhsiz edir. Varın biri aql, ikincisi iradədir. Bu iki qüvvə ruhun bəzəyi, insan bəzəyi, insan olmağın qəzəyi, aql və iradədir. Ruhum bəzəyi olan aql insan taleyini həll edir. Ruhum bəzəyi Eyni zamanda hər bir insanın şəxsiyyətindən də xəbər verir. İnsan ağılı insanın şəxsiyyətindən xəbər verir. Bəzən biz məclisdə əyləşəndə kimsəyə bir məsələyə daxil olanda əksər insanlar o insanın geyiminə fikir verirlər. Amma bir müddət keçəndən sonra onun haqqında fikir insanlarda onun danışığı və ağlı formulaşır ki, bu insanın dərəcəsi haradadır. Və insanın səviyyəsi, insanın ruhunun səviyyəsi onun ağlının bərabərindədir. Bir nəfəri tanımaq istəyirsənsə, onun şəxsiyyətinin sənin üçün bəlli olmağını istəsənsə, onun ağlına bax. Bax görə ağlı xara gəlir. Bax görə ağlı necə işləyir. Və onlanda insanın şəxsiyyətinin qiyməti dəbəli İnsan ağlı nəticəsində insan özü öz ağlı ilə öz şəxsiyyətini məlum edir. Bütün böyük şəxsiyyətlərin hamısı tədqiqat və abtar çox görürsüz, onlarda qeyri-adi, fövqəl təbi bir şey yoxdur. Bunların ağlı olur. Onları gətirib bu üstün mərtəbəyə yüksündürəcək. Ağıl sahəsində insan insannlığın ən kamil zirvəsinə çatır. Ağıl sahəsində insan cənnəti qazanır. Alsa hissində insan Rəhman olan Allahı tanıyır. Və bəşəriyyətin xeyri insanda ağ olur. İkinci qüvvə də əlbəttə iradədədir. İradədə biz nə deyirik? Əzmin iradədə iradə insanın arzuları və məqsədlərinin çatdırılmasında ən mühüm amil olan bir şeydir. Və insan xoşbəxtliyinin açarı insan başınca rol oynayan amillərdən biri də insan əlaqəsidir. İnsan təbiətinin öz normal axarından xarici olması səbəb olan amillərdən biri də bütün bunlara baxmayaraq mən qəzəb qüvvəsidir. İnsanlardakı qəzəb qüvvəsi. İnsanı insanlıqdan çıxaran bir neçə amil varsa, onun da biri qəzəb qüvvəsidir. Lordludisi əsabanilik. Qəzəb qüvvəsi insanın ağlın və şuurun üstündən pərdə çəkir. Qəzəb qüvvəsi insan ağlının şuurunun üstündən pərdə çəkir və düşüncə qüvvəsini duzsaq eləyir. Qəzəbli insan. Qəzəbli halda insan düşünə bilmir. Avtomatik olaraq pərdə çəkilir və insanın ağılı duzsaq olur. Müəyyən məqamda bunu eləmə, eləmə, eləməməlidisə, amma qəzəbli vaxtı bunu eləyir. Ağıl deyir ki, bu yaxşı şeydir, bunu eləmə. Amma eləcə isə ona qəzəb daxil olur, artıq orada o düşüncə qabiliyyəti, aql öz keyfiyyətini itirir, yəni öz qüvvəsini itirir, çünki qəzəb ondan daha üstün olur. Və qəzəbi gətirən acı hadisələr Qəzəb getirin acı hadisələr. Bir çox insanlar qəzəbli halda biz özümüz, öz günümüz, real həyatımızı. Ola bilər ki, kiminsə ünsiyyətdə hissənə bir sözdürü, bir müddət sonra peşman olur. Ki mən bunu niyə dedim? Qəzəb həmişə özündən sonra peşmançılıq gətirməyə səbəb olur. İnsan axlaqına. İnsan mənəviyyatına. Başlayıb daxilimizdə özümüzlə ötkücülsənəmi, o qəzəbli Olduğumuz o ki, hər zaman kötü davam eləməyəm, bir zaman sakitləşir. Onda öz özündə başlasasan özün nəxshinlə ölçüb bilcməyə ki, mən bunu düzmədim. Qəzəbli halda mən bu sözləri dedim o şəxsə, qabağımda ki, oturan insana. Düzmədim bular, əlbəttə ki, yox. Əlbəttə ki, mən iflasa uğradım dedim. Mən, mən səhv etdim. və tibbi baxımdan qəzəbi götürəndə görülür bir çox insanda, qəzəbli insanların taleyi nəncə olur. Sonda xəstəlik tapılır. İnfarkt bütün darmadamsız səbəbi insanlarda olan qəzəbdir. O qəzəb qüvvəsi, o əsəb qüvvəsi insanı xoş bir yerə gətirib çıxatır. İnsanın beləcə o fizioloji baxımdan insana zər zərər verən ikinci belə bir qüvvə yoxdur. Qəzəbdir mən baxmışam həkimlərin sözlərində dillər əsəb xəstəliyi, əsəbli olmaq, əsəb xəstəliyi insanın bədənində, bu orqanizmində bütün funksiyaları aradan aparır. Dağdır belə deyilir. Həqiqətində elədir. Bu dərdi düşənlər yaxşı bilirlər ki, bu nə deməkdir? İnsan nə hala salır? Əsəb, o qəzəb sonda gətirir. O hala çıxardır ki, artıq qəzəblənmək istəsən də belə qəzəblənə bilmirsən. Bir zaman bağırap çağıran insan o dərəcəyə fitr ki, öz canına görə artıq bu cür yerinə yetə bilmir. Yahut eliyəndə sona halaqət olur. İslam dini qayğıkeş bir həkmdir. Nəsə. İslam dini ən qayğı göstərən həkmdir. Quran buyurur: "Əlləzinəyun fiquna" Fi sarai bizrahi wal ka zmina ghayra wal afina amr al nisa wal lahu yuhibbul muhsinin Muttakiler gerci kimlər müttakilər bolluqda və qıtlıqda xərcləyirlər. Müttakilər o kəsdərdir ki, bolluqda və qıtlıqda xərcləyirlər. Qəzəblərindən udurlar və insanların günahlarından keçəndə həqiqətən Allah yaxşılıq edənləri sevir alimdən sonrasındadır bu ayə. Müttəqi o insandır ki var mömin, var müttəqi, o ondan da yuxarı dərəcə çatmış bir insandır. Müttəqi insandır. Bən yani artıq imanın yüksək dərəcəsindədir. Allah buyurur ki müttəqilər üç əsərdə ki varlıq doğururlar, kəsb o dövründə ehsan edənlər. Qəzəblərini udurlar və insanlara bağışlayırlar. İnsanların günahlarından keçirlər. Bu insan Əhlak mövzusunda ən gözəl ayələrdən biridir. Yəni, mömin insanın xüsusiyyətlərindən necə olar? Allah açıqlayır bizə ki, mömin insan baxbəcidir. Namaz, oruç, həcc bunlar hələ möminliyin atveri deyil, bunlar elə möminliyin libası deyil. Bunlar müsəlmanlığın libasıdır. Möminliyin libası başqa şeydir. Quranda bir çox ayələr var. Bu ayələrdə ona bir qüvvədir ki, Müttəqilər bax bu şəxslərdir. Allah yolunda varı olan zamanda, kasıb olan zamanda Allah yolunda ihsan edənlər. Müttəqilər o kəsdirlər. Və qəzəblərimdən dolurlar. Qəzəblərimdən dolurlar. Onun sonra Allah buyurur ki, insanları günahlarından keçinlər, xətalarından keçinlər. Həqiqətən Allah yaxşılara sevir. İnnallaha yuhibbul muhsin. De biz Allah təala sayır elləzininfiquna fis saraibati zara'i wal kazimina ghayra bil afina anmisahibullah yuhibbul muhsinin. Allah ehsan elyenleri qezeblerin boğanları, udanları və insanların günahların keçenlərə müttədi hildir və Allah onları sevir. Niyə Allah sevir? Çünki bunlar bu şəxslər bu işləri görürlər Allah. Heç kəsin borcuna qalıb ki, kiməsə görsüz man dad olsun paylasın. Bunu eləyirsə, ya bu adam belə deyə, dəlidir, o da olmursa, ağlı da musiqiyə. Ağılınla nişanəsi budur ki, Allah qorusun. Allah yolunda isan eləyir. Allah yolundadırsin deyir. İkimcisiz qəzəbi. İmam Kazım əleyhissalam buyurur, hər kim qəzəbini utsa, Allah qiyamət gününə qarşı qəzəbli olmaz. Hər kəs qəzəbli anında, əsəbli anında o qəzəbi boğub, boğub özündə saxlaya bilsə, Allah da qiyamət günə ki ona qəzəblənmişdir onun günahlarına görə ona qəzəb verməz. Zəbərdən bir, bir sözü yırsan qəzəblənir. Nauzubillah, biz də Allahə söf sözlər deyirik. Əməllərimizlə, sözlərimizlə biz də Allahə söf söz deyirik. Özüm günah edirəm, Allah bunu demişdi ki, eləmə bütün bunlarla da biz Allah'a söz veririk. Amma Allah ney, ne, Allah qəzəb, əzab vermir. İmam da buyurur, kim öz qəzəbini saxlasa, Allah da qiyamət gününə qəzəb görməz. İnsanlar arasında öz qəzəbini saxlasa. İçindən gəldi demək, amma demədi. Demək istəyirdi bunu, "Kisəm belədür, belə adam" demədi. Allah da deyir ki, mən də qiyamət günü bundan. Bu necə insanlarla mülayim davrandınız ha, mənim bəndələrimlə. Bir halda ki, onlar səfidi bəkədə buduz edir. Mən də bucur bununla davranacağam qiyamət günə. İman-sadiq əleyhissalam buyurur ki, qəzəbdən uzaq olun. İman-sadiq əleyhissalam deyir. Çünki qəzab insana xəcalət hissi ilə üzr istəməyə vadar eləyir. Hamıya şamil deyr bu. Bu hüfrən insanlara aidddir əlbəttə. Görürsən, qəzəbli anında kiməsə nəsə deyirsən, nəseləsən. Düdün olsun sizə ki, sən beləsən. Bir müddət keçdikdə qəzəb keçdi, nəyə gəldim çıxaldı sənə, artıq fikirləşsən ki, haq məsələsi var. Məcbur olsan üzr istəyəsən. Məcbur olursan xəyalət çəkəsən. Mən sizə baş söz dinləməyə baş başıçda haqqlı halamla məsəbələğər. Nəriman Sadigə əleyhissəlam bilir ki, bunu etməmişdən əncə fikirləşin, qəzəbli, qəzəblüzü udun. Sakit tərəz danışın ki, sabah kiminsə yanında başaşa verməsiniz. Əlbəttə yenə deyirəm, bu hamıya aiddir. Bir çox insanlara dedim, "Şam yaxşı eləmişəm. Fikirləşmir ki, bu bunu deməylən kiminsə haqqına gəldi. Kiminsə ürəyin sindi." Azanu min al-Haramat al-Kabeer. Peygamber buyurur: "Müminin qalbi Kəbədən üstündür." Amma sən qəzəbli haldına ağır sözünlə o qəlbi sındırırsansa, elə belə gedib Kəbəni daxdırıb, balta vurub Kəbəni dağıdırsansa, Allahu. Peyğəmbər buzur bənzətmə verir. O daşdır, parçadır, daşdan ibarətdir, amma Allahın evi Kəbəsi müminin qəlbidədir. Bunda diqqətli olmaq lazımdır. Biz Kəbəyə nə qədər ehtiram edirik. Burdan gedirik Həccə. Cə Allahın evin ziyarət eləyək. Bu öz yerində, bu bunu zahirə. Amma batını da budur ki, peyğəmbər buyur, Əzəmüminül hürmətül Kəbə. Qalbü müminun hərəmullah, peyğəmbər buyurur. Möminin qəlbi Allahın hərəmidir, Allah məridir. Diqqətli olun möminlərlə danışanda. Bir-birinizə danışanda münasibətə diqqətli olun. Allah eləməsin. Biribimizi acı söz deyirsiz, qəzəblə söz deyirsiz, sonra qiyamət günu adına çıxa bilməzsiniz. Bu çox önəmli məsələdir. Kim cürət elər Kəbəyə daş vurur? Kim cürət edib Kəbəyə nə səhv edir? Amma anlımlarımızdır ki, möminin qəlbinı sındırmaq, əlbə nəcis götürüb Kəbəyə bulaştırmaqdır. Bu qədər şiddətli bir şeydir. Qəzəbdə buna gətirib çıxarırsınız və başa düşən insan ondan sonra məcbur qalıb ki, bu hədisləri eşidəndə gedib üzr istəsin. Həcəmlə çəkilsin. İmam deyir ki, buna eləməmişdən qabaq yaxşı bu qəzəbini dəsəl. Qəzəb olduqsa ona daha xeyirdir. Bir anım var, toxdum. Mərdin əxlaq alimini qərbalı. Əziz sözləri onun barədə. Buru Gəzəblə, gəzəbin səbəbindən olursa olsun, insan sakitləşdirəndən sonra anlayır ki, əbəsirə qəzəblənir. Gəzəbin səbəbi nə olursa olsun, insan sakitləşəndən sonra anlayır ki, əbəsirə qəzəblənir. Əbəs Həqiqətən də belədir. İnsan qəzəblə olur, ona deyib, buna deyib, bir müddət sonra kəsirsən, baxırsan ki, Ha səbəb nə idi? Bir də nə sözün üstündə gör mən nə dedim, o mənə nə dedi? Hər şey nəyin üzərində baş verdi? Bir qəzəbin üzərində. Bir qəzəbə görə mən neçə illik qardaşlıq etdim bir şəxslən üz üzə qaldım. Bu yaxın küçülü qaldım mən. Halbuki illərin o şəxslə keçib, mömin qardaşımdır. Gününlər yenə onunla keçib, amma Navar, navar qəzəbli bir söz, o sənə, sən ona sonrakı peşmançılıqıdır. Buna görə bu həkim deyir ki, professor. Üzüm baxır ki, əbə səri qəzəblənir. Qəzəbin mənası yoxdur, demirsən demə. Əlelə salam vurur. Qəzəbin azad buraxan şəxs ölümün təcilişdirir. Qəzəbin azad buraxan şəxs. Demə nə harda gəldi, əsebləşdi, dilin şişəndə Artıq eşki danışdı, həm canmaz yana eləyəcək həqiqət. Ölümün tezləşdirir, yəni həm fiziki baxımdan, həm də mənəvi baxımdan düzülür. İntihar İslamda qadağan olunmuş bir şeydir. Amma bu əxlaqi rəziliklər də insana insan ruhunun intiharına aparıb çıxarır. Qəzəbli anda nə astəğfirullah Allah yadı düşür. Mə, hadisdə ayəni obru, amma bir də nə biləsən ki, qabağımdakı nə olursa olsun, bunu deyim demirəm, sakitdir. Bunu eləyim demirəm, sakitdirsən. Peyğəmbərimiz bunu insanlıq bütcəsinin tərifləndir. İnsanlar. Adamlardan söhbət getmir, insanlardan söhbət gedir. Allah yaratdığı insan üç şeylə təmin olunur. Qəzəblə halda səbri ilə, cəhadətin müharibədə tanıtdığı var. Cəhadətin müharibə zamanında. Və həqiqi qardaşlığın qardaşın çəçə zamanında tutdururlar. Gözəl hadislərdir bu. Gözəl sözlərdir. Təəssüf biz bunu öz həyatımızda reallığa çevirmirik bu sözləri. Qəzəbin səbrinə, səbrin qəzər olduğunu tutdururlar ki negativ səbir edəcəsən. Şüjaətin döyüş meydanında göstərir. Vətə qardaşlığında, lazım həqiqi qardaşlığında lazım olan anda o təbii olur. Bir çoxları bir-birinə qardaşdırlar, amma məsələ ciddiləşəndə bu qardaşlıq sözü yorulduqdan çıxır. O qardaşlıq yoxa çıxır. Amma peyğəmbər buyurdu ki Əhli dərdaşlığımın əsası bundadır ki, çətin zamanda üzə çıxır. Qəzəbdən uzaq olun. Çünki qəzəb dərliqlikdən başqasını dərliqlə başdanan və peşmançılıqla bitirir. Qəzəbli insanlar görmüşdür, öz həyatımıza da baş verir. İnsan dəli yoxşur qəzəblə halda. Gər ağdan baxanda elə bilərsən ki, bu dəlidir. Həqiqətən də belədir. Və sonra peşmançılıq. Dəfələrlə görənmişüz, real həyatımızda praktika olunmuş məsələlərdir bunlar. Qəzəb gəldi, düdün sözü, incittin qalbi, küstürdün o şəxsi, sonra da peşmançılıq. Amma qəlbini sındırdınsa, bunun sərtmə belə çətindir. E, İnsanlara diqqət olun. Mömin şəxs belə şeylərə xüsusi əhəmiyyət verməlidir. Xüsusi əhəmiyyət verməlidir belə şeylərə. Mənsətiqə-ləslama hadisədir, vurur: "Əl-ğəzəbu mifatu kulli şər." Gəzəb bütün pisliyi necədir? Bütün pisliyi necə gəzəbdir? Gəzəbli halda insan özünü cəzalandıra bilər. İnsanın cilovu əlindədir. Biz bilirik bərakdılar ki, ağlın şuuru əldən bölünsə. Və insan ağlın əldən verdi. Umur nə? Divana dəli. Və dəli insanda hər bir şey görə bilər. Nöyrə hər an insam o qəzəbin, qəzəbinə daxilindəki ona, o bir vulkana diqqətli olmalıdır. O qəzəb vulkanı kimi də püskürdü, dayanmır. Getdicə gedir. Ama insan gözləməl oğrağa da diqqət etməli idi ki amamdə o vulkan daxilində püskürməsə. O baş versə, ondan sonrakı mərhələ başlar.